Biz 15 fevral tarixində çox xüsusi bir tədbirə hazırlaşırıq indi. MDB ölkələri arasında, ümumiyyətlə bu regionda deyərdim, ilk dəfə olaraq böyük bir konferansı təşkil edirik. Konferansın mövzusu böyük idman tədbirlərinin ölkə iqtisadiyyatına təsiridir. Ümumilikdə istəyirik ki, belə bir diyalog olsun dövlət qurumları ilə biznes arasında. Çünki biz bütün bu böyük tədbirləri dövlət artıq neçə illərdir ki, keçirir. Avropa oyunlarını keçirdik, İslam oyunları keçiriləcək, Formula 1 birinci oldu, ikinci olacaq, Şahmat Olimpiyadası oldu və s. kimi tədbirləri daima dövlət səviyyəsində bizim artıq bir strategiyamızdır və bunlar keçirilir. Biz istəyirik ki, bunun ətrafında bir diyalog olsun, birlikdə oturaq, fikirləşək ki, hansı problemlər var, hansı müsbət nəticələr var və bizim biznes artıq buna hazır olsun.